Xəbər verdiyimiz kimi ADAN-ın tələbəsi, 2002-ci il təvəllüdlü Sərxan Asif oğlu Həsənov yaşadığı mənzildə dəmqazından zəhərlənərək vəfat edib. Sərxanın qardaşı, 2001-ci il təvəllüdlü Əli Həsənov onunla birgə mənzildə dəmqazından boğularaq dünyasını dəyişib. Qeyd edək ki, 4-cü kurs tələbəsi Sərxan Həsənov 2020-ci ildə qəbul imtahanlarında 692.5 bal toplayaraq ölkə birincisi olubmuş. Hazırda iki qardaşın öldüyü hadisə ilə bağlı nə Manov rayon prokurorluğu tərəfindən araşdırma aparılır.